Xırdalanda PayPoint aparatı oğurlayan 3 nəfərdən ibarət dəstə üzvləri saxlanılıb. Vətəndaş İlqar İbadov Xırdalan şəhəri quruculuq massivində yerləşən marketindən oğurluq edildiyi barədə Abşeron rayon polis idarəsindən məlumat verib. Dərhal keçirilmiş əməliyyat axtarış tədbirləri zamanı hadisəni törətməkdə şübhəli bilinən elə həmin ərazidə yaşayan 26 yaşlı Toğrul Pənahov, Göyçay rayon sakini 44 yaşlı Qalib Abdullayev və Cəlləbat rayon sakini 42 yaşlı Vüqar Əliyev saxlanılıblar. Araşdırma zamanı məlum olub ki, dəstə üzvləri qabaqcadan əlbir olaraq mağazaya daxil olub, oradan 180 manat pulu və 500 manat dəyərində müxtəlif növ siqaretlər ələ keçiriblər. Eləcə də həmin mağazadan içərisi pulla dolu PayPoint ödəniş terminalını uğurlayıblar. Ödəniş terminalını avtomobillə evə apararaq yarıb və içərisindəki məbləği dədə malı kimi öz aralarında bölüblər. PayPoint aparatını isə Noxanı qəsəbəsinə apararaq izi itirmək məqsədi ilə soy atıblar. O aparatı götürdüm, apardıq evlərinə, həyətdən saldıq, çıxartdıq yuxarı, parçaladıq, böldük, içindən 1500 pul çıxdı. Böldük, onu da pulu da böldük bir yerdən. Və aparatı da, mən düzü toğla dedim, gəl bunu yaxına atan. Ki, yəni uzaq məsafə uzaq olmasın, yaxına qoyaq ki, qoy bizdən uzaq olsun. Dedi, yox, mən bilmirəm hara aparacaq, onu suya, ancaq uzağa, sən bilməsən. Qoydu maşına, getdi bir yerdən. Maşını vendan verdi, ora attıq, oradan su yədi, xalqlarda məni saldı, özə çıxı getdi. Hər yerə bir də pul düşdü? Hər yerə 500 manat. Mağazindən həm sigaret götürdü, bir 10-15 paska belə. Bir də onun xırda pulları zadı vardı, onu götürdü. Saxlanılan şəxslər hadisəni törətdikdən 2 gün sonra yenidən həmin ərazidə digər mağazadan oğurluq etmək istəyi baş tutmayıb. 2 gün, 3 gün keçmişdi belə. Bir də toğlu gəldi ki, bəs borcumu ödəyəmişəm, maşında yersin, diriyir məni, televizor istəyir, nə istəyir. Bir dənə iş var, gedəyəm, baxalım, məsləhətlisə yoluna qoyalım, dedim, nə gedirik, idi aparat. Düzü getməmək alınmırdı, gedirik, gəldik, həmən yenə xırdana. O hər yeri o tanıyır da, biz bilmirik, mən düzü görməmişəm oralar. Yenə üçünüz gəldiniz? Bəli, yenə üçünüz gəldik. Gəldik. Orada küsə var idi, saxladı, dedi, bax, o dükkan. Şimdi düşdü aşağı, istədiyi gedəyib, yoldan maşınlar keçirdi, cəhd edirdi, alınmırdı. Dedi, bir sən nə var, qədər, gəl, götür, biz apar, alınmırdı. Faktla bağlı Abşeron rayon polis idarəsində cinayət işi açılıb, araşdırmalar davam etdirilir. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.